Qaxda bağça müdürü vəfat edib. Sferas Qafqaz Infoistinadan xəbər verir ki, hadisə rayonun İlisu kəndində baş verib. Kəndin uşaq bağçasının rəhbəri 1981-ci il təvəllüdlü Məmmədova Məliçə Mahmud qızı işdə olarkən oturduğu yerdə halı qəfil pisləşib və yıxılıb. Hadisə yerinə təcili tibbi yardım briqadası çağırılsa da Məmmədova həyatını itirib. Onun ürəyi tutmadan öldüyü bildirilir. Qeyd edək ki, Məliçə Məmmədova 15 ildən artıq müddətdə İlisu kənd uşaq bağçasının müdiri vəzifəsində çalışıb.